İctimai Televizyon nefrinde yeniden bir şehir ve 24 saat izleyirsiniz. Bu defa sizi Göranboy'dan salamlayırıq. Açığı Göranboy uşaqlıq xatirələrimdə qalıb, ancaq buranın heç vaxt tarixi yerlərini, gəzməli yerlərini görmək, kəşf etmək imkanım olmayıb. Ona görə də bugün məhz buranın tarixini kəşf etmək üçün, gəzmək üçün səbirsizlənirəm. Gəzmək? Sən elə bilirsən ki, buranı gəzə biləcəksən? Buna gəzmək deyil, tapşırığı yerinə yetirmək deyirlər. Tapşırıq! Qartal, indi hansı dağa dırmaşacaq? Ya da hansısa tarixi abidən tapmağa çalışacaq? Səni heç neylə təcrübləndirmək olmur axı, hə? Yox, olmur. Amma bilirsən, mənə təcrübləndirər, bir müddət sənin səsini işitməməyim. Yaxşı, onda söz verirəm, səni verilişin sonuna qədər çox da narahat eləməyəcəm. Get, gəz və verilişin sonunda görüşərik. Yaxşı, görüşərik. Mən başladım gəzməyə. Vaxtı ilə çox inkişaf etmiş bu şəhər, qədim Gəncə və Bərdə şəhərləri arasındakı karvan yolunun üstündə yerləşirdi. Rayon, Kiçik Qafqazın şimal-şərq ətəklərində yerləşməklə, səthi şimala doğru alçalan dağlıq və düzənlikdir. Cənub və cənub-qərb hissəsini Murovdağ silsiləsinin şimal yamacları əhatə edir. Göranboy sözünü alimlər müxtəlif cür izah edirlər. Həqiqətə yaxın olan isə Göranboy sözünün Strabonun 17 kitabdan ibarət coğrafi əsərində göstərilən müxtəlif dilli 26 tayfadan biri olan Gel, Ger tayfasının adı ilə bağlanmışdır. Yəni, Göranın Gel, Ger tayfasının yaşadığı, məskunlaşdığı yer ərazi mənasında işləndiyini bildirirlər. Bu dəfə isə 24 saatda görən boyu kəşf edəcəyik. Görən boy qədim yaşayış məskəni olmaqla yanaşı bir sıra tarixi əhəmiyyətli hadisələri də şahidlik etmişdi. Və bir növ bunlarla bağlı məlumat almaq üçün hər bölgədə bizim üst tutduğumuz bir yer var. Tarix Diyarşünaslıq Muzeyi. Bugün də Görən boyda Tarix Diyarşünaslıq Muzeyini gəzəcəyik. Göranboy Rayon Tarixi Diyarşünaslıq Muzeyi 1981-ci ildən fəaliyyətə başladı. ...2005-ci ildə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev və Heydər Əliyev Fondunun və Azərbaycan Mədəniyyəti Fondunun Prezidenti UNESCO və İSESCO-nun xoşməramlı səfiri Mehriban xanım Əliyeva rayona səfər müddətində muzeydə olmuşdur. ...2014-cü il dekabr ayında muzey yeni inzibati binaya köçürülmüşdür. Muzey bir mərtəbəli binadan ibarətdir. Ekspozisiya zalı, fond otağı, işçi otağı və yardımcı otağı. Orta əsrlərə aid çox maraqlı bir qab var burada. Sərpuş adlanır bu qab. Yəni, fərqli cizgi filmlərində və yaxud keçmiş dövrə aid filmlərdə də hətta görmək mümkündür. Bunda bizim plov təqdim edilirmiş və görürsünüz necədir? Bura, belə, plov yığılırmış bura və təpələmə qalması üçün üzərinə keçirilirmiş. Çox maraqlıdır və üzərində də əla işləmələr var.
Mən bayaq əbəs yerə tarixi əhəmiyyətli hadisələr haqqında bildirmədim. Çünki məhz Goranboyda tarixi əhəmiyyətli iki hadisə, Gürcüstan müqaviləsi və Kürəkçay müqaviləsi imzalanıb. Və hal-hazırda da bu müqavilələrin biz formasını görürük. Cevap vermir. Bugün neçinci gündür? Üç gün oldu. Hatta son değil mi? Yani. Böyle telefona hiç kim cevap vermedi. Mədəniyyət Nazirliyində fıratırlar yəqin ki, istirahat. Nahar faslası deyil. Üzr istəyirik, abunəçiyə zəng çatmır. Xahiş et. Rəhimli kəndindəyik. Mirzad Gözəl bəyin türbələrində və bu türbələr yetəri qədər qədim tarixi malikdir. Yetər qədər maraqlı faktlar var bu türbələrlə bağlı. Sadəcə olaraq heç bir lövhə və nişanə, işarə heç bir şey yoxdur. Mənə maraqlıdır ki, ümumiyyətlə, Mədəniyyət Nazirliyində prosedur necə işləyir bu yerin gəlib tətbiq olunmağı və müəyyən bir lövhə yapışdırılmağı üçün ona görə əlaqə saxlamağa çalışdım. Təəssüf ki, zəngimizə cavab verən olmadı. Biz isə çəkilişimizə davam edək. Rəhimli kəndindəki kənd qəbirstanlığında Mirzə adı Gözəl bəy ailələrinin türbələrinin olduğu məkana gəlmişik. Burada cəmi 6 türbə var. 6 türbənin 4-ü nisbətən daha böyük, ikisi isə kiçik türbələrdir və bu türbələrdən 3-ü 8 bucaqlı, digər 3-ü isə məhz 4 bucaqlıdır. Əsas da onu xatırlatmaq istəyirəm ki, türbələr 18-ci, 19-cu əsrə aid olan memarlıq nümunəsi hesab olunurlar. Türbələr bir-birindən 10 metr aralıqda yerləşmişdi. 4 böyük türbə, bişmiş qırmızı kərpicdən. 2 kiçik türbə isə çay daşından tikilmişdi. Türbələrin 3-ü 8 bucaqlı, 3-ü isə 4 bucaqlıdır. Şimalda, bir qədər hündürdə yerləşən, 8 güşəli türbənin sivrilənmiş kürə formasında günbəzi vardı. Türbədə 9 məzarüstü daş vardı. Türbə Mirzə Adıgözəl bəyin ölümü ilə bağlı 1848-ci ildə inşa olunmuşdu. İkinci türbənin inşasında kərpiclərdən istifadə edilmişdi. Türbədə 5 məzar var. Qırmızı kərpiclə hörülmüş, üstü yarım şar formalı günbəzlə örtülmüş 3 türbənin giriş qapısı yerdən çox hündürdə yerləşir. Bəs Mirzə Adıgözəl bəy əslində kim olub? Özü əslən qazaqlıdır, lakin 1779-cu ildə Şuşadan anadan olmuşdu. Rus, ərəb, fars dillərini mükəmməl bilirdi və Rusiyanın Tiflisdəki naziri Kavalinskinin yanında 30 ildən artıq fəaliyyət göstərmişdi. Mirzə Adıgözəl bəy həm də öz dövrünün kamil ziyalısı olub, şeirə, sənətə dərin hörmət bəsləyib. Abbasqulu Ağa Bakıxanov yazırdı. Gəncənin yaxınlığında Nizaminin gözəl bir türbəsi vardı.
xarabalığı üst tutmuş bu türbənin bəzi yerlərini Qarabağda yaşayan Qazaxlı Mirzə Adgözəl bəy indi təmir etdirməkdədir. Qaranboya Şadlı kəndindəyim və buradakı yaşı 160-a qədər olan bir dəyirmanı tapmalıydım və hal-hazırda biz bu dəyirmanın yanındayıq. Tapşırığı əsasən gəlib tapmaq yox, burada buğda üyütməliydim. Dəqiq tapşırıq belə idi? Əlbəttə ki, belə idi. Başlamırsan? Yaxşı, başlayaq. Şadlı kəndi Kiçik Qafqaz dağlarının ətəyindədir. Yaşayış məntəqəsi keçmişdə maldarlıqla məşğul olmuş Şadlı tayfasının məskunlaşması nəticəsində yaranmışdır. O vaxtlar kənddə 7 ədəd su dəyirmanı olub. Hal-hazırda işləyən su dəyirmanını Şadlı İskəndər adı ilə məşhur olan şəxs tikdirib. Təxminən 100-150 il arası tarixi var. Sovet hakimiyyəti qurulduqdan sonra həmin dəyirman Şadlı İskəndərin adı ilə hökumətə verilir. Hal-hazırda işlək vəziyyətdə durur. Əhaliyə xidmət edir. Bu da dəyirmanın tabanıdır. Tabanını qaldırmaq üçün. Həm işə salmaq üçündür. Həm ki, unu iri bir də xırda etmək üçündür. O iki taşın arasında əzildikcə un olur. Un olur, un bura tökülür. Un bura tökülür. Ümumiyyətlə, həmişə deyirlər ki, dəyirmanda büyüdülən buğda və dəyirmandan daha doğrusu çıxan o çox xeyirlidir, sağlamdır. Ona görə bu tərkibi yanmır da. Nişastlanır. Həm də kəpək içində olur. Amma indiki müasir dəyirmanlar buğdanın üzqabığını soyur, onun nişastası, vitamini hamısı qabığında gedir. Ona görə onun tərkibi zəif olur. Amma su dəyirmanının üyüdüyü buğda yanmır. Bütün vitamini hamısı içindədir. Ona görə şəkər xəstələri, mədəsi ağrıyan adamlar ən çox su dərmanının unundan istifadə edir. Bundan da yumuşaq olur. Bundan da yumuşaq olur. Dərmanı bu amma standart forma sayılır. Bu yaxşıdır. Bunun çörəyi yumuşaq olur. Amma yumuşaq unun çörəyi fərq olur. Fərq olur. Bilmirik, maşın gedə biləcək miyə yox, çünki hər tərəf su içindədir, bataqlıqdır və hələ yol var. Yeah!
arxası səs gedir də. Görəsən tarixə qayıtsaydıq, əslində müqavilə harada bağlanırlar? Körpüdəmi, yoxsa təpədəmi? Bəli, budur əsas sual. Artısıl olaraq bir dərgəni bulunmamışıq seyirəmi. Bu da yaxınlaşıq. İlk dəfə çəkirsiniz. O birisilər amma gedib sərbəst təpə adı veriblər, qamışlıq adı veriblər, çəkib gediblər. Gəlib çəkməyin dərdindən. Bax, bu qədər piyada yol qət edilmək üçün belə eləyiblər. Keçmək istəyirsə oradan keçib, bax, dəqiq üçünə çıxa bilərsiniz. Qamışı qırıram ki, yaxşı çıxsın. Biz hal-hazırda Göranboyun Şadlı kəndi ərazisində belə kənarı qamışlıq olan çayın qolu axan bir yerdəyik. Kürək çayı. Mən bilirəm. Sadəcə olaraq bilirsiniz necə? Orada bir kənd sakini bizə dedi ki, aparacaq bizi. Aydındır. Aşınmalar olubdur, başa düşürəm nə demək istəyir. Aha. Bəs bu çox maraqlıdır. Gündüz bəyim, burada bir dənə körpü var. Vaxtınız olanda bunu da araşdırın ki, bu körpü nədir? Mənə də çox maraqlıdır çünki. Tağları olan bir körpüdür. Ümumiyyətlə gəldiyimiz yer yanlışdır, doğrudur. Bu yer oradır, ora deyilib. Bunun heç bir fərqi yoxdur. Bunlar bir tərəfə. İkinci məqam orasındadır ki, biz belə bir ən azından tarixi bəlli olmasa da tarixi olduğunu bildiyimiz bir yerə gəlib çıxmışıq. Fakt burada bir körpü var və bura tamamən, yəni necə deyim, itib batmış bir yerdə yerləşir. Hansı ki bu tarixdir, bu məni çox məyus edir. Hal-hazırda olduğum ərazidə kurqanlar yerləşir. Arxada gördüyünüz təpələr, qarşımdakı təpələrdə müxtəlif kurqanlar var. Bəzilərində arxeoloji qazıntılar aparılmışdı, bəzilərində isə ümumiyyətlə tədqiqat işləri aparılmamışdı. Arxeoloji qazıntılar aparılan yerlərdə isə erkən tunç, orta tunç, dəmir dövrünə aid olan müxtəlif əşyalar tapılmışdı. Elə bu əşyalar da Göranboyun tarixinin yetəri qədər qədim olduğunu deməyə imkan verir. Kurqanlar əsasən mühüm strateji əhəmiyyət kəsb edən və mühafizə olunan yerlərdə yaradılardı. Varlı tayfa başçıları və nəslin adlı sanlı insanları öləndə böyük təntənə ilə dəfn edilər, hörmət əlaməti olaraq onların məzarları üzərinə möhtəşəm kurqan abidələr, yəni torpaq təpələr uzaldılardı. İstər sayına və istərsə də zənginliyinə görə Göranboy kurqanları ölkə üzrə xüsusi fərqlənir. Onlar heç də pərakəndə deyil, müəyyən bir istiqamət ərazi boyunca düzülüb. Kurqanlara daha çox dağ ətəyi yerlərdə qədim dəvəçi ticarət karvan yolu boyunca təsadüf olunur. Qazıntılar zamanı müxtəlif əmək alətləri, sadə silah növləri, binaların forması, dəfn ayini, qədim insanların antropoloji görkəmi, istehkam tikimi üslubu və s. haqqında geniş təsəvvür üçün zəngin məlumatlar əldə edilir. Qara saxsılar, oxlar, qolbağlar, xəncərlər və s. dövrün yaşayış tərzi, məişəti, adət-ənənələri haqqında ətraflı məlumat verir. Thank you.
Göranboy rayonunda Səfikürt kəndində yaşamış Xudu Pəhlivanın adına adlandırılmış Xudu Baba türbəsinə gəlmişik. Deyilənə görə Xudu Pəhlivan çox güclüymüş, hətta Göran yaxınlığındakı mağarada pələng Xudu Pəhlivana hücum edir və Xudu Pəhlivan pələngi öldürür. Səfikürt kənd qəbristanlığında aram memarlıq üslubunda, yəni daş çayı ilə bişmiş kərpicin birlikdə naxış şəklində işlədilməsi ilə hörülmüşdü. Divarın hündürlüyü 2,2 metr, bişmiş kərpiclə hörülmüş günbəzin hündürlüyü 2 metr, türbənin ümumi hündürlüyü 4,3 metrdir. Hər tərəfindən eni 95 santimetr, aralarındakı divar 23 santimetr olan üstü ürək formalı 3 güşə olmaqla 6 güşəsi. Hər iki tərəfində kiçik pəncərələr vardır. Türbənin hörülməsində yumurtadan, süddən və irəmə torpağının qarışığından, eləcə də suvağında isə gəcdən istifadə edilmişdi. Türbə iki hissədən ibarətdir. Birinci hissəsi torpağın altında qalmışdı. Həmin o birinci hissədə Xudu Baba və həyat yoldaşı dəfn edilmişdi. İkinci hissədə isə Xudu Babanın nəvəsi Hüseyn İbn İsmail dəfn edilmişdi. Deyilənə görə Xudu Baba iki dəfə ailə həyatı qurmuşdu. Ona görə hal-hazırda Xudu Baba soyadını daşıyan iki nəsil mövcuddur. Onlara bəzən Xudular nəsli deyirlər. Səfikürt qəbristanlığında tarixi hicri qəməri təqvimlə 138-ci ilə aid olan başdaşları mövcuddur. O vaxt ki, başdaşlarında ölüm tarixi həkk olunmurdu və ona görə də elə məhz bu tarix mərhumun ölüm tarixi hesab edilirdi. Bu qəbristanlıqda başdaşların hündürlüyü 2,5 metrə qədər çatır və burada 138, 139, 141-ci illərə aid olan başdaşlar var. Göranboy qədim Alban dövlətinin ərazisi olmuşdu. Müxtəlif dövrlərdə burada xristiyanlıq yayılıb inkişaf etmişdi. Elə Göranboyun fərqli kəndlərində də siz qədim Alban məbədlərinə rast gələ bilərsiniz. Hal-hazırda Qaraçınardayıq və elə yerli sakinlərin dili ilə Qaraçınar məbədi adlandırdıqları məbədi görməyə gəlmişik. VII-VIII əsrdə ərəblərin Azərbaycana gəlişi ilə xəlifənin göstərişi əsasında Alban məbədlərinin fəaliyyəti dayandırılmış və onlar Erməni Qriqoryan kilsəsinə tabi edilmişdi. Albaniyanın qədim tarixinə dair mənbələrdə saxlanılan əlyazmalar ermənilərin ixtiyarına keçmişdi. Göranboy rayonunun Mişəli, Yuxarı Ağca kənd, Buzluq, Erkeç, Gülüstan, Qaraçınar, Bürü yaşayış məntəqələrində inşa edilmiş Alban məbədləri ərazidə uzun illər Albanların yaşadıqlarının təkzib olunmaz sübutudur. Bu abidələr eramızın 1-ci əsrindən 17-18-ci əsrlərinə qədər olan böyük bir dövrə əhatə edir. Alban tarixçisi Musa Kalankatlının Aqvan tarixi əsərində Qafqaz Albaniyasında Xristianlıq dininin yayılması, müxtəlif məbəd və kilsələrin tikilməsi barədə qiymətli məlumatlar var. Bu dəfə bu məbədlər sırasında Qaraçınar kəndində olan 7-8-ci əsrə aid Alban məbədini ziyarət edə bildik. İndi de görək, özvü necə hiss edirsən. Əslində çox yorğunam, amma çəkdiklərimizi izləyicilərimizlə paylaşmaq üçün səbirsizlənirəm. Beləliklə, əziz səyahətsevərlər, yorğun, amma bir o qədər də rəngli,
tarixi abidələrlə zəngin, bir o qədər də çox məlumat öyrəndiyim bir bölgəmizdə 24 saatimizca mekanlaşdırıram. Cümləni tapmaqda çətinlik çəkirsən. Yo, doğrudan yorulmuşam. Növbəti şəhərdə görüşmək diləyirəm. Hələlik. Gözlə məni də, məni də gözlə.